kız tələbəydi ali məktəbdə. Gedərdim dalınca, gələrdim tezdən. Gündə geyinərdim nəydisə dəbdə, qaytarıb yiyəsinə verərdim tezdən. Mən özüm moykada işləyən biri. Fırladıb bir maşın qıza aparardım. Gah qalem vagini, gah da xammeri qaytarıb moykaya silib yuyardım. Qız elə bilmişdi, varlı insanam. Atasına, anasına evdə demişdi. Çox vəfalı, etibarlı insana maşınlar özümündə elə bilmişdi. Mənim bir müştərim var idi işdə. Pullu bir daydaydı nömrəsi AA. Hörmət eləyərdi hər ödənişdə. İmkanı zor idi maşınayla. Adımı bilirdim oykada artıq. Maşınını həmişə özüm yuyardım. Day canım çıxardı üst başım palçıq. Hava qaralanda mən quruyardım. Bir dəfə qız mənə dedi ki, axşam, atam, anam səni qonaq gözləyir. Bibim də gələcək, bayramdır bayram, hamı toy gözləyir, uşaq gözləyir. Mən də razılaşdım. Dedim, çox gözəl. Qoy gedim moykaya işləyim biraz. Saçıma başıma gəzdirərəm əl, maşın da fırradıb gedərəm qaqras. Bu dəmdə müştərim gəldi moykaya. Nömrəsi A aynan olan müştərim. Açara alan kimi dedim daydaya siz gedin, hələ ki yoxdur boş yerim. Dayday razılaşdı. Dedi ki, bala, bizim də evimizdə qonaq var bugün. Yuyarsan, qoyarsan kənarda qala, səni eləyirəm etibar bugün. Dayday taksi ilə uzaqlaşanda, mən qosaq o saat zəng etdim qıza. Tapşırdım qahbuza yaxınlaşanda, görüm ki, açıqdır böyük darbaza. Maşınımı içərdə saxlayım gərək. Cızallar, əzəllər, çöldə uşaqlar. Qız dedi, baş üstə açarıq ürək. Təki sən tez gəl ki, gəlib qonaqlar. Geyinib, kesinib, bir buket aldım. Dedim ki, pulunu verərəm səhər. Özümü daydayın maşınına saldım. Nə bilim gözləyir mən yetminələr. Satanda qız gilə, sürdüm içəri. Utanmaz utanmaz siqnal da verdim. Mənə əziz olan həmin müştəri daydayı görəndə özümü itirdim. Və sən demə bu qızın atasıymış. Mən onun maşınında gəlmişəm Allah. Düş deyib yalandan ağardan da diş. Yerə girmişdim inanın valla. Utanmaz utanmaz buketlə düşdüm. Buketə bir yumruq özümə şillə. Güz ilə toplayıb özümü büzüşdüm. Bu yandan oğlu da sifətimə kəllə. Döyülüb qayıtdım moykaya təkrar. Mən bəddəx, mən fağır, mən yazıq. Elə günə qaldı ki, əynimdə paltar, mən onu moykada giyinirəm artıq. Deməyim odur ki, hər kimi sevsiz, kasıbsız kasıb olun, varlısız varlı. Yalandan nələrsə etməyə dəyməz, qız uymaz dövlətə olsa bu qarlı, qız uymaz dövlətə olsa bu qarlı. Tamam, qarşı olsun.